Hava çok güzeldi. Hava böyle açık olanda ehval ruhiyası hoş olur adamın. Yine de karantin günleridir. Çölde adam az, küçede maşın az. Rahatçılıqdır. Ama bir şey var ki, maşın azdı deyənə, küçədə yollar boşdu deyənə çox sürətli sürürlər. Vay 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 vay, bu nə tozdu, bu nə tozdu. Nə oldu orada? Ha, asfaltı qaşıyırlar. Vay. Buranın asfaltını değişirler. Bütün toza bastı bizi. İndi fırsatdır. Bütün nə pis yollar var. Her yeri asfaltlı ya, kraskal ya. Çünkü maşın azdı da. Kuleşi terini ləğv elətdirib, ona göre böyle ses çıxardı. Neynəmsən ona? Neynəmsən? Kuleşlerini çıxarmışsan. Ama koyarsam yerdir. Haa. Sesi çok çıxı.
Saxlayıb yolun ortasında, cəmaət ona görə əziyyət çəkir. Gördünüz, bir nəfər ikinci sırada saxlamağına görə sıxlıq yaranır həmin hissədə anidən. Yəni, bu qədər vətsizlik olmaz da yani. Yo, sağ olsun. Buradan get, sağa dön, bana sana aparacak araba. Görsen fıradır, fıradır, o buradadır sana gidiyor. Ortalaman var, sen buradasın. Bu yoluna gedim onda, ha. Bu yoluna. Görsen hara görsedin. Yo yo yo, Nobel'le, bu yoluna, böyle. Sen buradan gidin, ben beledim. Oldu, sağ ol. Hayata xüsusi karantin rejimi devam edir, ama gördüğünüz gibi küçədə insan ne kadar çoxdur. Bunun tam salma atacaq yoxsa? Hələ başlasın.